hər vaxtınız xeyir olsun. Vətən uğrunda səyyar təbliğat dəstəsi olaraq ön cəbhədə düşmənlə üz-üzə xidmət edən əsgər və zabit heyətinin yanındayıq. Əsgərlərimizi salamlayıram. Salam. Necəsiz? Mən əsgər Aslanzadə, Allah yar olu. 1997-ci Sumqayıt kəndində anadan olmuşam. Hal-hazırda insani hərbisədə xidmət edirəm. Ön xəttdə xidmət edirəm. Mən özüm uşaq vaxtı olanda hərbətləşib, əvvəl vətənə qarşı gəlib xidmət eləmək istəyirdim və əsası ön xəttdə xidmət eləmək istəyirdim. Və mənim üçün bir qürurdur ki, ön xəttdə duran əsgər kimi burada xidmət eləmək xoşdur. Və heç bir qorxu, çətinlik ilk gündən belə olmuyor mənim üçün. Yəni, hərbi forma geyinəndə belə, yəni ki, bir qürur verici bir əsgər kimi özümə də xoşdur. Biz işğal altında torpaqlarımızı tez bir müddətdə düşmən tapdağı altından azad edəcəyik. Mən əsgər Həmfəzadə Elman Elxan oğlu, Bakı şəhər Sabunçu rayonunun Maşra qəsəbəsində anadan olmuşam. Hərbi xidmətə gəldiyim gündən ön xəttdə xidmət edirəm. Ön xəttdə xidmət etmək bizim üçün çox şərəflidir. Düşmənlə üzbəüz, amma bizə heç birimiz qorxutmur. Mən və əsgər yoldaşlarım şərəflə ön xəttdə durmuşuq. Düşmənlə üzbəüz, amma bizə heç vaxt qorxutmuyor, heç vaxt qorxutmayacaq. Çünki bizim ordumuz çox güclüdür. Biz bilirik ki, düşmənə layiqli cavabını verə bilərik. Hər zaman hazırdır. Mən və əsgər yoldaşlarım, komandir heyəti hər zaman bizi həvəsləndirir, ruhlandırır. Düşmənə nifrət hissim bizdə daha da şiddətləndirir ki, biz düşmənə öz nifrət hissimizi artıraq ki, düşmən əgər nəsə də eləmək də istəsə, biz onun qarşısını vaxtında alaq və biz burada durduq, evdəkilərimizin gözləri yaşlı qalmasın, evimizə, işimizə sağ-salamat çıxaq gedir. Buradan atama, anama, qardaşıma və məni tanıyanlara öz salamlarımı çatdırıram və onlara sözüm odur ki, onlara demək istəyirəm ki, mənim əsgər yoldaşlarım deməzdim, qardaşlarım nə qədər ki, biz burada xidmətdə dayanmışıqsa, onlar evlərində rahat oturub, biri işə, biri evin işlərinə, hər kəsən öz işinə rahat məşğul ola bilər ki, çünki biz burada ön xəttə durub onları qoruyuruq. Əsgər Həbibov Rəşad Abidoğlu, Bakı şəhər Suraxan rayonundan anadan olmuşam. 2016-26 oktyabr hərbi xidmətə başlamışam, ön xəttdə xidmət aparıram. Ön xəttdə xidmət apardığım vaxtda çox özümə çox dost qazanmışam burada. Və onlar da bilirəm ki, mənlə döyüşə getməyə hazırdırlar. Vətənin çeşində durmaq hər bir Azərbaycan övladına ön xətti durmaq, hər bir Azərbaycan övladına qismət olsun. Yəni, burada durmaq çox şərəfli bir duyğudur. Hər bir xidmətə çağırdığım an çox həyəcanlı olduğum, yəni, hər bir insan da ola bilər o. Yəni, gəldim formanı geyindim əyni və uşaqlıqda mən daha özü üçün dedim, hər bir Azərbaycan övladı kimi öz vətən borcunu yerinə yetirim. Və formanı geyinəndən sonra özümə söz verdim ki, inşallah müharibə olsa komandirlərin ən birini gözləyirəm ki, öz əsgər yoldaşlarımla döyüşə hazırıq. Buradan ailəmə və sevdiklərimə salam göndərirəm. Və onlara deyirəm ki, inşallah oğlumuz sağ salamat öz borcunu yerinə yetirib qayıdacaq. Mən Şirinov Şərif Qiyafətdin oğlu, Quba rayonu Kişəyi kəndində anadan olmuşam və ön xəttdə xidmət eləyirəm. Xidmətim barədə heç bir problemim yoxdur. Mən çox sevirəm ki, ön xəttdə xidmət eləmək, ön xəttdə xidmət eləməyim. Həmişə uşaqlıq arzum olub. Həmişə istəmişəm ki, postda xidmət eləyim. Və şükür Allah ki, indi də postda və heç də düşməndən qorxmuram. Və həmən Ali Baş Komandanın əmrini gözləyirik. Və arzum budur ki, işğal altında olan torpaqlarımızı tezliklə düşməndən azad edək. Buradan bütün ailə özvlərindən sevdiklərimə, məni tanıyan bütün şəxslərə buradan öz salamlarımı göndərirəm. Mən əsgər Yahya Nurlan Tehranoğlu, Qəbələ rayon Tikanlı kəndindən olmuşam. 2017-ci yanvar ayının 5-də hərbi xidmətə başlamışam. Hal-hazırda ön xəttdə xidmət edirəm və bunun üçün çox qürurluyam. Ümumiyyətlə, yola gedən ünsiyyətçi insanam, əsgər yoldaşlarımla rahat dil tapıram, ünsiyyət qururam. Zabit heyəti, komandir heyəti çox yaxşıdır. Çox köməkli göstərilər bizə, sağ olsunlar, hər şey yaxşıdır. Bu mühitə, bu rejimi keçmək mənim üçün çətin olmadı. Əsgər yoldaşlarım, komandir heyəti çox köməkli göstərilər. Hər bir şeydə kömək, arxada ayaq olurlar bizə. Buradan atama, anama, ailəmə və məni tanıyanlara çoxlu salamlarımı bildirirəm və onlar əmin olsun ki, inşallah hərbi xidməti başa vurub sağ-salamat evə qayıdacaq. Azərbaycan ordusu çox qüdrətli və güclü ordudur. Düşmən qorxsun bizdən. Biz inşallah gələn bu vaxtı Laçında, Xocalıda, Qarabağda bayrağımızı dalğalandıracaq. Salam, mən Hüseyin Zadın Nadir Yazanoğlu, Gəncə şəhərindən anadan olmuşam. Mən
2016 oktyabr ayının 7-sindən xidmət edirəm. Biraz xidmət etdikdən sonra mən hiss elədim ki, məndə yol görülür. Mən də bu 10 xətti seçdim gəlməyəm. Mən o xəttə gəlməyəmə çox şadam. Mən bu qürur verici bir şərəfli bir hissdir. Mən çox sevinirəm ki, mən buradayım. Burada yoldaşlar, qardaşlarım var, dostlarım var. Özümə möhkəm dostluqlar qurmuşam. Mən səhəri gün Allah xüsusə vaxtı təxris olduqdan sonra hansısa bir rayona şəhərə getdikdən ora qonaq yox, öz evimə, öz orada da biləcəyim bir ailəm var ki, orada bir ailəm var, mən o ailəmin yanına gedirəm. Çox şərəfli, qürurlu bir hissdir bu o xətti xidmət etmək. Arzum budur ki, yəni ki, bu təzə-təzə əsgərə gələnlər də çəkinməsin o xəttdən, qorxmasınlar. Burada heç bir çəkinəcək, qorxacaq hissi yoxdur. Yəni burada adi, yəni erməni bizdən qorxsun, biz ondan qorxmalıyıq ki, burdan ailəmə, sevdiklərimə, mən tanıyanlara salam dualarımı çatdırıram. Allahımıza kömək olsun. Salam, mən Kazım Ağabeyimin Nazim oğlu, Naxçıvan şəhərində anada olmuşam, Bakı şəhərində yaşayıram. Hal-hazırda ön xəttdə xidmət edirəm. Dostlarım gedirdi, gördüm ki, hamısı gəlirdi, danışırdı. Mən də onlara baxırdım, mən istəyirdim onların yaşadığı hissi, mən də yaşayam. Hərbiyə gəldim, 3 ay sonra bölündü. Arzulurdum ki, posta gəlim, səngəri görüm. Evdəkilərə salamlarımı göndərirəm, sevdiklərimə. Qovumlarına, əqramına, dostlanmışam, hamısına salam, buradan salamlarımı çatdırıram. Salam, mən İsmail Yurtdaşqın Eldar oğluyum, Azqalı Rəmqan qəsəbəsində anadan olmuşam. Buradan ailəmə, bütün Azqalıya salamlarımı göndərirəm. Ön xəttə xidmət edəməyənə özümü fəxr edirəm, yəni ki, mənim ailəm də mənə fəxr edir. Çox qürurlu bir hissdir. Bir Azərbaycan əsgəri kimi ürəyimdə arzum olur ki, mən də buradan Ağdam torpağına, bütün işğal olmuş torpağımıza özüm uçurayını bayrağı taxım. İnşallah o gün gəlir. Mən Əliyev Elvin Şahiroğlu, Cəlləbad rayonunda anadan olundum. Hal-hazırda Başşəhəri Sıq qəsəbəsində yaşayıram. Ön xəttə xidmət eləmək həqiqətən çox bir qürurlu hissdir. Buradan gənc əsgərlərə səslənirəm. Onlar bu hiss həqiqətən bir ayrı bir şeydir, yəni danışmaq olmur. Çox qürurlu bir hissdir. Forma əynində olan üçün həqiqətən bir ayrı bir hiss yaşayırsan. Buradan anama, atama və məni tanıyanlara salam yollayıram. Dostlarıma, əziz yoldaşlarıma, sizlərə salam yollayıram. Mən Əsgər Fulaymay, Fazil oğlu, Biləsar rayon Əsgəbə kəndində, 1998-15 iyul anadan olmuşam. Mən Biləsara, atama, anama, qardaşlarıma, hamısına salam göndərirəm. Mən ön xəttə xidmət edəndə qürur duyuram. Xidmət elədiyimə görə, yəni burada ön xəttə böyük bir sevincdir mənim üçün. Aprel döyüşlərində bir daha öz gücümüzü göstərdik. Lələ Təpəni düşmənin əlindən azad etdik. Öz bayrağımızı Lələ Təpədə dalğalandı. Bunun üçün öz canlarına çoxlu şəhidlərimi keçdi. Vətəndən uğrunda şəhid oldu. Çoxlu övladdə gənc yoldaşlarımız. Mənim Qasımov Orxan Rizanoğlu. 1997-ci 23 dekabr Xasmaz və Naşar Əkəndə anadan olmuşam. Buradan öz sevdiklərimi, məni tanıyanlara, dostlarıma, anama, atama salamlarımı çatdırıram. Uşaqlıqdan hərbi xidmətə həvəsim olub və hərbi xidməti başa vurduqdan sonra qalıb burada müddətdən artıq hərbi xidmətimi işləyəcəm. Vətən uğrunda səyyar təbliğat dəstəsi yenə ön xəttdə, ön cəbhədə döyüş növbətçiliyi çəkən əsgər və zabit heyətinin yanında oldu və təbii ki, hər zamanki kimi bundan qürur duyduq, şərəf hissi duyduq. Çox sağ olun, var olun ki, bizə bu hissi yaşadırsınız. Biz sizin yanınızda olmaqdan qürur duyuruq, çünki sizin varlığınızı hər zaman arxamızda hiss edirik. Var olun Azərbaycan əskəri, Azərbaycan ordusu. Çox sağ olun, təşəkkür edirik sizə ki, belə mərd, igid əskərlərsiz, vətəni qoruyursunuz, ön xəttəsiz və ön xəttə olmağınızdan əsla qorxmursunuz. Əksinə, bunun necə qürurlu bir peşə olduğunu ailənizə, gənc əskərlərə və ümumiyyətlə Azərbaycan xalqına çatdırırsınız. Bunun üçün bir daha təşəkkür edirəm sizə Vətən uğrunda Səyyar Təbliğat dəstəsinin bir üzvü olaraq. Və hal-hazırda istəyirəm ki, az öncə tanış olduğumuz əskərimiz var idi, Əliyev Elvin və Vətən uğrunda Səyyar Təbliğat dəstəsinin bir üzvü Səfərov Arif. İkisi birlikdə sizin üçün gitarda bir mahnı ifa edəcək. Siz də əgər mahnı sözlərini bilirsinizsə, təbii ki, onlarla bərabər ifaya qoşula bilərsiniz. Mən sizlə hələlik sağollaşıram. Bizim ön xəttdə belə görüşlərimiz hər zamanki kimi silsilə olaraq davam edəcək. Sağ olun, var olun. Sağ olun. Səylə xeyir duanı
ana əskər gedirəm. Gətir öpüm Quranı, ana əskər gedirəm. Ana əskər gedirəm.